Merhaba aziz tamaşaçılar. Sizinle Dubai şəhərindən görüşürük. Dubai, Birleşmiş Ərəb Əmirliklərinin ən böyük şəhəridir. Dubai deyəndə hər kəsin ağlına ticarət mərkəzləri gəlir. Özünüz bildiyiniz kimi, Dubai şəhəri dünyada ən böyük ticarət qovşaqlarından biridir, ticarət mərkəzlərindən biridir. Amma gəlin görün ki, bu qızmar günəşin altında, bu səhralıqda Ərəblər necə gözəl cənnət bağları, cənnət məkan yaradıblar. Bəyənmədiyimiz ərəblər. Onlardan biri də bugün gəldiyimiz demək möcüzə bağlıdır. İngiliz dilində buna Miracle Garden deyirlər, ərəblər buna Hadiqatul Zuhur deyirlər, yəni çiçək bağı. Amma əsl adı İngiliz dilində Miracle Garden gedir, yəni bizim dildə tərcüməsi möcüzə bağı deməkdir. Doğrudan da bir möcüzəvi bağdır bura. Təsəvvür edin ki, bu bağ 3 dəfə Guinness'in dünya rekordları kitabına düşübdür. 3 dəfə. Bağ 2013-cü il fevralın 4-də Sevgililər günündə açılıb ilk dəfə olaraq. 72 min kvadrat metr ərazidə yerləşir. Təsəvvür edirsiniz, 72 min kvadrat metr ərazini gəzəb başa çatmaq üçün nə bilim, bir səhərdən axşama qədər yəqin ancaq onu gəzmək olar. Bağ haqqında bəzi məlumatları verim sizə. Demək, bu bağı başa gətirmək üçün 50 milyon müxtəlif çiçək növlərindən istifadə olunub və 250 milyon da müxtəlif bitki növlərindən istifadə olunubdur. Bağın başa çatdırılması, ərsəyə gəlməsi 11 milyon Amerikan dollarına başa gəlib 2013-cü ildə. Bayaq dediyim kimi, 3 dəfə demək, Guinness'in dünya rekordları kitabına daxil olub bu bağ. İlk dəfə, deməli, 2013-cü ildə dünyada ilk ən yüksək vertikal, ən böyük vertikal elə bil ki, çiçək bağı olaraq daxil ediblər bu Guinness kitabına. İkinci dəfə, demək, Emirat İttihad Hava Yollarına aid olan Airbus A380 deməli, təyyarəsinin olduğu kimi ölçüsü, öz ölçüsündə maketini çiçəklərdən hazırlanmış maketini yaradıblar. Demək, o bu bağı kitab daxil edibdir Guinness kitabına. Bir də 2018-ci ildə demək, Walt Disney ilə bağlanılan, Walt Disney şirkəti ilə bağlanılan müqavilə əsasında demək, burada dünyada Mickey Mouse'un ən böyük maketi qurulubdur çiçəklərdən 35 ton ağırlığında və 18 metr hündürlüyündə. Və deməli, o da Guinness'in rekordlar kitabına daxil olubdur. Bağ çox gözəl bağdır, göz işlədikcə uzanıb gedir. Demək olar ki, dünyanın bütün ölkələrindən turistləri görərsiniz ətrafa baxanda. Bağ ilin 12 ayı fəaliyyət göstərmir. Nədən? Çünki yay ayları çox isti olur burada. Deməli, havanın temperaturu haradasa 40 dərəcə ilə 50 dərəcə arasında dəyişir və çox da rütubət olur. Və demək olar ki, bağa gəlib gəzmək mümkün deyil. İsti vurma, gün vurma, deməli, halına səbəb ola bilər. Ona görə də may ayı ilə sentyabr ayı arasında bu bağ bağlı olur turistlərə. Demək, oktyabr ayı açılır turistlər üçün ki, hər gün turistlər gəlib səhər saat 9-dan girişdi, axşam saat 7-yə qədər. Və may ayından, may deyirəm, oktyabr ayından aprel ayına qədər demək, bağa gəlib gəzmək mümkündür. Bizim də bəxtimizdən, demək, fevral ayıdır, bura gəlmişdir. İndi temperatur adası 18 dərəcədir, ilə gözəl vaxtıdır. Bildiyiniz kimi, Ərəb ölkələrində havanın temperaturu qış aylarında çox gəzmək üçün çox yararlıdır. Çox soyuq olmur burada, yəni ki, temperatur 10 dərəcə düşəndə düşür ən aşağısı. Və haradasa aprel ayı, may ayına qədər havanın temperaturu gəzmək üçün əlverişlidir. Görürsünüz, şəhərdən bir əkçi versəniz, havada da bulutlar vardır. Qətiyyən yayda bu ölkələrdə bulut görmək mümkün deyil. Demək, bu bağ dediyim kimi 72 min kvadrat metr ərazidə Dubai Land deyilən bir yerdə yerləşir. Dubai'nin kənarında böyük bir ərazidə düzəldiblər bu bağı. Maraqlı faktlardan biri də odur ki, demək, burada 400 fəhlədçi işçi çalışır və hər axşam saat 7-dən sonra demək, bağı turistlərə bağlayandan sonra demək, buradakı çiçəkləri, bitkiləri
sulama haqqı, buranın buranı qaydaya salmağına məşhur olur bu işçilər. Və 750 min litr hər gün bu bağı sulamaq üçün demək su istifadə olunur. Bu suyu isə ərəblər demək şəhərin istifadə elədiyi tullantı sularını demək zavodlarda təmizləyəndən sonra verirlər bu bağa və bir də bağda ikinci dəfə bir də təmizlənir həmin su, sonra bu çiçəkləri və bitkiləri demək sulamaq üçün istifadə olunur. Uzaqda gördüyünüz təyyarənin maketidir. Bayaq danışdığım kimi İttihad Hava Yollarına məxsus olan təyyarənin həqiqi ölçüsündə maket düzəldilib çiçəklərdən və bitkilərdən. Demək olar ki, burada hər cür maketə rast gələ bilərsiniz. Maşın olsun, müxtəlif xarakterlərin maketi, kino, sonra multiplikasiya filmlərinin xarakterləri, hamısı çiçəklərdən düzəldir. Sonra gördüyünüz kimi, bunlar ev maketləri də hamısı da yenə Avropada və Asiyada olan müxtəlif quruluşlu evlərin maketidir. Hamısı çiçəklərdən və bitkilərdən düzəldilibdir və hamısı da göz oxşuyur. Çox maraqlı bir demək bağ düzəldilir. Həqiqətən də demək buna cənnət bağı demək çox yerinə düşür. Başlıq baxdıqca demək adamın gözünü oxşuyur bu bağ. Düşündük ki, siz də baxır, feyziyyə bulasınız belə bir mövcudə bağına. Hələ baxdınız, hər tərəfə baxırsan, bitkilərdir, gözəl strukturlardır, gül çiçəklərdir. Adam sadəcə olaraq ləzzət alır burada gezməkdə. Demək, bağın içində dincəlmək üçün yerlər hazırlayıblar, yelləncəklər var. Ondan sonra stoslular qoyublar, təbii ki, hamısı da bir ağaçların kölgəsində ya da bitkilərdən deməli, tağlar düzəldiblər, tağların altında oturub istirahat eləmək olur. Sonra şəkil çəkdirmək olar müxtəlif yerlərdə hamaklar var, demək orada uzanıb dincəlmək üçün hamaklar da yenilənmək üçün. Sonra hündür bir yerdə demək marajlı dondurma dükkanı var. Orada müxtəlif cür dondurmalar, sonra soyuq içkilər satılır. Ərəb ölkələrində bildiyiniz kimi müsəlman ölkəsində spirtli içkilər olmur. Amma müxtəlif növdə demək soyuq içkilər, meyvə şirələri satılır, rasur satılır. Sonra burada suvenir dükkanı var, bağın içində müxtəlif cür suvenir almaq olar. Dubai xarakterizə edən suvenirlər. Sonra pizza dükkanı var, yemək dükkanı var, yemək food court deyirlər. Bir ərazi var, orada oturub yemək yemək, rastorlar var çoxlu və müxtəlif çeşidlər yeməklər bişirilib orada satılır. Hamısı da təmiz. Deməli, kontinental demək ki, menü yoxdur, sonra ərəb ölkələrinə aid menülər var orada, deməli, pizza var, oturub yeyib içmək olar, sonra da demək, davam edərsən gəzməyə. Bağı, hətta burada bir maraqlı bir şey var, İsveçrədə biz gördüyümüz, deməli, çiçəklərdən hazırlanmış saatdan burada da düzəldiblər. Dubai'da möcüzə bağının içində demək, buna flower clock deyirlər ingilis dilində, bizim dildə demək çiçək saatı olur. Bu da bir özünə məxsus bu bağı xarakterizə edən bir rəmzdir. Uzaqda gördüyünüz deməli təyyarə maketidir, bayaq dediyim kimi nəhəng bir strukturada, o da hər şey bu bağda demək çiçəklərdən və bitkilərdən hazırlanıbdır. Adam göz işlədicə uzanıb gedir bağ, doğrudan da adamın ayaqları aradığı gəzməkdə. Sizə demək, giriş bileti, bilmirəm dedim, yoxsa yox, 40 dirhəmdir, Azərbaycan pulu 19 hardasa manata bərabərdir. Bu, böyüklər üçündür, uşaqlar üçün giriş bileti, demək, bunun hardasa yarı qiymətidir. Bu bağın yanında, demək, kəpənək bağı var, kəpənək bağı isə demək, onun giriş bileti yalnız 50 dirhəmdir, bizim puluna 20 manat, 21 manat və orada 150 min adda müxtəlif növdə kəpənəklər böyüdülür, saxlanılır. Bu da çox maraqlı bir bağdır. Məsləhət görərdim ki, bu bağa gələndə kəpənək bağına da gedib baxsınlar. Demək, çox uzaq deyil, Emirat Mallından demək, Emirat Mallından 15 dəqiqəli məsafədə avtobusdan 25 nömrəli avtobus gəlir bu bağa. Yollar da çox gözəl yollar var buna. Məsələn, təbii ki, taksi ilə də gəlmək mümkündür. Siz baxmağa davam edin. Biz sizinlə yenə də
görüşme üzere ayrılırız. Sağ olun.